Salam, mən Progressiv Psixologiya Mərkəzinin logopedi Şəmsə Sənova. Bugünkü mövzumuz geniş yayılmış problemlərdən biri olan nitq ləngiməsidir. Müxtəlif səbəblərdən danışma inkişafında ləngimə yarana bilər. Nitq ləngiməsi vaxtında korreksiya edilməsə, uşağın psixikasına təsir edəcək və yaşıdları ilə ünsiyyət qurmaqda problem yaşayacaqdır. Uşaq nitq mərhələsində müəyyən söz ehtiyatına malik olmalıdır ki, nitqində ardıcılığı qorunub saxlanılsın. Lakin proses bu formada davam etmirsə, artıq burada bir problem olduğunu görülür. Nitq ləngiməsinə hamiləlik dövründə yaranmış problemlər və hamiləlikdən sonraki faktorlar səbəbiyyət verə bilər. Hamiləlik dövründə ananın keçirdiyi infeksiyon xəstəliklər, oksigen çatışmazlığı, doğuş zamanı baş verən travmalar, zədələr səbəb ola bilər. İntellektual inkişafın, qavramanın, diqqətin dağınıq olması da uşağın nitqinə təsir edən əsas amillərdəndir. Xarici amillərə isə uşağın stresli bir şəraitdə yaşaması, valideynləri tərəfindən qayğı görməməsi, ailədə iki və daha artıq dildən istifadə olunması daxildir. Telefon, televizora həddən artıq bağlılıq bu uşaqlarda ciddi ünsiyyət problemi, nitq problemi, sosiallaşma, öyrənmə problemləri ilə qarşılaşırlar. Uşaqlar telefonla oyuncaq kimi oynamamalıdırlar. Müxtəlif səbəblərdən nitq ləngiməsi yarana bilər. Uşağın valideynə istək bildirməyə ehtiyac qalmadan hər işi edilməsi, məsələn, yerə atdığı oyuncağı belə götürüb əlinə verilməsi, oyuncaq seçərkən sən bu oyuncağı daha çox sevirsən, qırmızı olanı al, qırmızı sənin sevimli rəngindir. Əsasən də qarşılaşdığımız bir məqam da budur ki, uşağı özünü ifadə etməyə imkan verilmir. Mümkün qədər şərait yaradaq uşaqlar istəyib istəmədiklərini desinlər. İkinci səbəb olaraq isə, müəyyən yaş müddətindən sonra uşağa hələ də yeməyi duru şəklində verilməsi. Bu zaman artikulyasiya aparatı inkişaf etmir və inkişafdan geri qalır. Artikulyasiya aparatında yaranan defektlər nəticəsində də nitq ləngiməsi yarana bilir. Uşağın nitqinin inkişaf etməsi üçün valideynlər bəzi məqamlara diqqət etməlidir. İstəklərini işarələrlə göstərdikdə suallar verin. Bu nədir? Bu kimdir? Nə istəyirsən kimi suallar verə bilərsiniz. Gün içində baş verən hadisələri danışın, maraqlandığı əşyaların, qidaların adlarını söyləyin və ən əsas vacib olaraq uşağınızla danışarkən uşaq dilində danışmayın. Bugünkü mövzumuz bu qədər. Dinlədiyiniz üçün təşəkkür edirəm.